20-ci əsrin əvvəlləri Azərbaycanda təkcə neft bumu və vüsətli tikinti ilə deyil, həm də 1905-1907-ci illər inqilabi hadisələri fonunda milli hərəkatın yüksəlişi qalamətdardır. Bu dövr Azərbaycan ədəbiyyatı üçün də zəngin və mürəkkəb dövrlərdən biridir. Tarixi şəraitin mürəkkəbliyi və çətinliyi Azərbaycan ziyalılarının milli mədəniyyəti inkişaf etdirmə əzmini daha da qüvvətləndirirdi. Dövrün ən maraqlı mətbu orqanı isə Molla Nəsrəddin jurnalı idi. Həftədə bir dəfə Azərbaycan dilində çıxan bu jurnal bütün müsəlman dünyasında və yaxın şərqdə rəngli və şəkilli yeganə satirik nəşri idi. Hər nömrəsi 8 səhifədən ibarət olan jurnalda ictimai bəyanların tənqidinə və ifşasına rəngli karikaturalarla geniş yer verilirdi. Jurnalı ərsəyə gətirənlər cəmiyyətdəki kəsirləri açıb göstərməklə xalqın ictimai siyasi şüurunu inkişaf etdirmək, onu dünyanın ən qabaqçılı və mədəni xalqları cərgəsinə qatmaq istəyirdilər. Molla Nəsrəddin jurnalı 25 il ərzində müəyyən fasilələrlə Tiflisdə, Təbrizdə və Bakıda nəşr olunub. Onun Tiflis dövrü 1906-1918-ci illəri, Təbriz dövrü 1921-ci ili, Bakı dövrü isə 1922-1931-ci illəri əhatə edib. Jurnalın ilk nömrəsi 1906-cı il aprelin 7-sində Tiflisdə Qeyrət mətbəəsində çıxıb. Onun təsisçisi Mirzə Cəlil adı ilə tanınan istedadlı yazıcı və gözəl publisist Cəlil Məmməd Quluzadə bu hadisənin əhəmiyyətini qiymətləndirərək yazırdı ki, Molla Nəsrəddin jurnalını təbiətin üzü yaratdı. Jurnalın birinci nömrəsinin üz qabığında verilən şəkildə möhkəm yuxuya getmiş bir dəstə müsəlman təsvir olunur. Şərqin müdrik axsaqqalı Molla Nəsrəddin yatanların yanında durub onları oyatmaq istəyir. Bu karikaturanı Tiflisdə yaşayan Alman rəssamı Oskar Şimerling çəkmişdi. İkinci səhifəsi Sizi deyib gəlmişəm məqaləsi ilə açılır. Sonrakı səhifələrində satirik xəbərlər, telegramlar, atalar sözləri, dəllək hekayəsi, Nisan bəlası, fleytonu və 4 karikatura çap olunub. Jurnalın əməkdaşları müxtəlif bədii formaların, satirik hekayələrin, fleytonların, şeir və məqalələrin köməkliyi ilə cəmiyyətin canına işləmiş bu naqislikləri öldürücü gülüş hədəfinə çevirirdilər. Jurnalın səhifələrində güldürən xəbərlər, məktublar, elanlar, atalar sözləri, məsələlər, atmacalar geniş yer tuturdu. Molla Nəsrəddin beynəlxalq hadisələri münasibət bildirir, imperialist dövlətlərin müstəmləkəçilik siyasətini tənqid edir, şərq xalqlarının azadlıq uğrunda mübarizəsinə rəvac verirdi. Jurnalın şöhrəti artaraq konkret coğrafi məkan çərçivəsindən kənara çıxmış, Rusiya, Qafqaz və Orta Asiyanın hər yerində yayılaraq türk və müsəlman xalqların ictimai siyasi inkişafında əhəmiyyətli rol oynamış, habelə İran, Türkiyə, Misir, Hindistan, Mərakeş kimi ölkələrin xalqlarının sosial, mədəni və siyasi tərəqqisinə böyük təsir göstərmişdir. Jurnalın redaktoru, böyük satirik və marifçi Cəlil Məmməd Quluzadə qarşısına cəmiyyətin nöqsanlarını oxuculara göstərmək və onları yaxşı həyat uğrunda mübarizəyə təşviq etmək məqsədi qoymuşdur. Jurnala Mirzə Ələkbər Sabir, Əli Nəzmi, Əli Qulu Qəmküsar, Mirzəli Mövcud Şəbüstəri, Əbdürrəhim bəy Haqverdiyev, Məmməd Səid Ordubadi, Cəfər Cabbarlı kimi görkəmli yazıcı və şairlər dəstəsi, Əzim Əzimzadə, Oskar Şmerling və Yosif Rotter kimi rəssamlar cəlb olunmuşdur. Ömər Faiz, Nemanzadə, Cəlil Məmməd Quluzadənin ən yaxın köməkçisi və məsləkdaşı idi. Jurnalın ilk nömrələrini onlar birlikdə hazırlamışdılar. Əslində, Molla Nəsrəddin Azərbaycanda ədəbi məktəb yaradan ilk mətbu orqanı idi. Müəlliflər öz ideyalarını aydın şəkildə daha çox insana çatdırmaq üçün müxtəlif üsullardan istifadə edir. Azərbaycan dilində məzəli zarafatlar, fleytonlar, yumor və satira, lətifələr, söhbətlər və ləzzətli karikaturalar təqdim edirdilər. Molla Nəsrəddincilər ana dilinin şirinliyindən istifadə edərək Azərbaycan nəsri və poeziyasında yeni üslubun müəllifləri oldular. Jurnalın səhifələrində dərc edilmiş parlaq və cəsarətli əsərlər sonralar Azərbaycan bədii ədəbiyyatının və publistikasının qızıl fonuna daxil oldu. Jurnal 1931-ci ilə qədər fəaliyyət göstərdi. Yazıcı Sovet dövründə bu jurnala redaktorluq edir, yeni Azərbaycan əlifbasının tədviqi istiqamətində fəal iş aparırdı. Müsəlman şərqinin mətbuat tarixində Azərbaycan dilində ilk satirik jurnalın əhəmiyyəti ölçüyə gəlməzdir. Onun fəaliyyəti bu qəbildən tam bir sıra nəşrin təsis edilməsinə təkan verdi. Beləcə, Bəhlul, Azərbaycan, Mirat, Babai, Əmir və s. kimi jurnallar yarandı. Molla Nəsrəddin Azərbaycanda demokratik mətbuatın inkişafına böyük təsir göstərdi
və çox qısa müddətdə təkcə Azərbaycanda deyil, həm də bütün yaxın və orta şərq ölkələrində ən oxunan nəşrə çevrildi. Mövcud olduğu 25 il ərzində onun 800 nömrəsi işıq üzü gördü. Molla Nəsrəddin 21-ci əsrin insanını daha da ruhlandırmağa davam edir.